Abbasovla oynuyor Ramazan Abbasov. Elnur Abdullov istiqamətini ötürmə. Elnur Abdullov nə edəcək? Cərimə meydançasına ötürmə. Lakin bu ötürmə istənilən nəticəni vermir. Tural Cəlilov. Ruslan Tağzadə qaydanı pozurdu. Xeyr. Verir, penalti zərbəsi Xəzərlən Kəlanın qapısına təyin edilir. Ancaq Ramil Diniyev sarı vərəqə. Sarı vərəqə göstərildi. Kirəyə səbəb olacaq. Bu epizodda burada Ruslan Tağzadənin daha çox qaydanı pozduğunu düşünürəm. Amma niyə görəsə Ramil Diniyev, Mirzazadə. Niyə görəsə Ramil Diniyev məhz Xəzər Lənkəran komandasının futbolçu Tural Cəlilovun qaydanı pozduğunu işarə edir. Çax və Xəzər Lənkəran tamamilə ümidini üzəcək. Ramazan Abbasov və 2-2. Niyə görəsə mənə elə gəldi ki, Ramil Diniyev bu epizodda qeydə almadığı qolu sığortaladı. Ölkədə belə bir məqam yaşanmış ola bilər. Xəzər Lənkəran komandasının ehtiyat oyunçuları çox şəkildə etiraz edirlər bu epizodlara, bu gedişata. Təbii ki, bütün bunları hakim inspektor və APO nümayəndələri izləyirlər.